Bağçalara sənəd qəbulu müvəqqəti dayandırılır. Səbəbləri barədə bir qədər sonra məlumatlı olacaqsınız. Hər vaxtınız xeyir olsun. Saat 12 ayrılan xəbər buraxılışında mən Aynur Kərimli sizi salamlayıram. Öncə anonslardan başlayırıq. Kiber təhlükəsizliyə əməl etməyən 101 dövlət qulluqçusu hacker qurbanına çevrildi. Dövlət xidməti xəbərdarlıq etdi. Bağçalara sənəd qəbulu müvəqqəti dayandırılır. Elm və Təhsil Nazirliyi səbəbini açıqladı. Rabbimize sığınıyoruz ve milletimizden talimat alıyoruz. Recep Tayyip Erdoğan halkın desteğinden danıştı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Hindistanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Sritaran Mathusudhananın etimadnaməsini qəbul edib. Bu barədə prezidentin mətbuat xidməti məlumat yayıb. Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidməti dövlət qurumlarının mövcud və yarana biləcək təhlükələrdən qorunması məqsədi ilə informasiya təhlükəsizliyi üzrə audit və monitorinqlərini davam etdirir. Xidmətin yaydığı məlumata görə dövlət qurumlarının əməkdaşları üçün həyata keçirilən maarifləndirmə tədbirlərinə baxmayaraq, birinci rüb ərzində bir sıra dövlət qurumlarının əməkdaşları kibergigiyena qaydalarına riayət etməyərək xaker hücumlarının qurbanına çevriliblər. Onların arasında nazirlik və rayon icra hakimiyyətləri də var. Davam edirik. Mayın 22-sindən məktəbə qədər təhsil müəssisələrinə elektron sənəd qəbulu sistemindən istifadə müvəqqəti olaraq dayandırılacaq. Bu barədə Elm və Təhsil Nazirliyindən məlumat verilib. Bildirilib ki, səbəb 2023-2024-cü tədris ili üzrə məktəbə qədər təhsil müəssisələrinə uşaqların elektron qeydiyyatına hazırlıq prosesi ilə bağlıdır. bg.edu.az elektron portalı üzərindən növbəti tədris ili üçün məktəbə qədər təhsil müəssisələrinə qəbul prosesi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Elm və Təhsil Naziri Emin Əmrullayevin rəhbərlik etdiyi nümayəndə heyəti Gürcüstana səfər edib. Müzakirələr zamanı iki ölkə arasında təhsil sahəsində əməkdaşlığın vəziyyəti və gələcək perspektivləri barədə fikir mübadiləsi aparılıb. Emin Əmrullayev Baku TV-yə müsahibəsində Gürcüstanlı soydaşlarımızın təhsil problemlərindən söz açıb. Müəllim hazırlığı ümumiyyətlə çox mürəkkəb məsələdir. Yəni dil məsələsi bir tərəfə kifayət qədər Azərbaycanda da müəllimlərin sertifikasiyası həyata keçirilir. Yəni bu proses burada da biraz fərqli metodoloji əsasında olsa da aparılır. Bizim Gürcüstan tərəfindən olan təklifimiz, yəni müəllim həm universitet səviyyəsində müəllim hazırlığı, həm də fəaliyyətdə olan müəllimlərin ixtisas artırması istiqamətində birgə layihələrin həyata keçirilməsi oldu və inanıram ki, biz bu əməkdaşlığı bir yerdə həyata keçirə biləcəyik. Təhsilin mərkəzində duran əsas element uşaqdır, yəni təhsil alandır. Yəni və müəllim də, nazirlik də, bütün cəmiyyət də uşağa yönəlik olmalıdır ki, uşaqlar öyrənsin. Tərcümə olunan dərsliklərlə bağlı biz bu istiqamətdə də istənilən texniki yardımı göstərməyə, yəni hazırıq, mütəxəssisləri göndərməyə və bu istiqamətdə Azərbaycan dilli mütəxəssislərin heç olmasa kitab oxuması, heç olmasa orfoqrafik səhvləri düzəltməsi və inanıram ki, qarşı tərəf də, yəni Gürcüstan tərəfi də bununla maraqlıdır. Çünki yəni kitabda hərf səhv olması heç kimin yəqin ki, bizim də, yəni bizim sistemdə də belə problemlər ola bilər, amma ümumilikdə bu daha sıx işbirliyi tələb edir və bu gün həmkarımla razılaşmamız bundan ibarət olur ki, bir işçi qrupu yaradaraq bu məsələləri nazir müavinləri səviyyəsində nəzarəti saxlamaqla bu məsələni irəliyə doğru aparaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İstanbulda çıxışı zamanı xalqın dəstəyindən danışıb. Dövlət başçısı təlimatı millətdən alırıq deyərək terror təşkilatları ilə bazarlıq etmədiklərini bildirib. Niyə kendimizdən bu qədər eminiz biliyor musunuz? Çünki bizim kimsə ilə pazarlığımız yox. Biz sadece ve sadece milletimizin emrindeyiz, onun hizmetkarıyız. Biz
Bunlar gibi talimatı Kandil'den almıyoruz. Biz karanlık odalarda terör örgütünün uzantılarıyla pazarlığa girmiyoruz. Biz Rabbimize sığınıyoruz ve milletimizden talimat alıyoruz. Biz de sizlerle gurur duyuyoruz. Erdoğan çıxışı zamanı terror qruplaşmalarına sərt mesaj da verib. Bizim tək bayrağımız var deyən dövlət başçısı xalqa səslənib və birlikdə Türkiyə olmağa çağırıb. Kardeşlerim, bizim tək bayrağımız var. Kandil bizim bayrağımızı taşıyor mu? Onun uzantıları bizim bayrağımızı taşıyor mu? Bizim ezanımız belli. Bunların ezanı var mı? Bunların kitabı var mı? Uzantılarının var mı? Onlar bizim bayrağımızı kaldıranlar değil mi? Öyleyse şöyle hep birlikte coşkuyla öyle bir haykıralım ki Kandil de duysun, uzantıları da duysun. Hazır mısınız? Tek millet, tek millet, tek bayrak, tek bayrak, tek vatan, tek vatan, tek devlet, tek devlet, bir olacağız, bir olacağız, iri olacağız, bir olacağız, diri olacağız, bir olacağız, kardeş olacağız, kardeş olacağız, hep birlikte Türkiye olacağız. Buraxılışımız devam edir. Azərbaycanın 3 ən ucqar yaşayış məntəqələrindən biri də Qax rayonunun Sarıbaş kəndidir. Qış aylarında bürünən ağ örpəyi, yay aylarında isə yaşıl yaylaqlarıyla göz oxşayan, dağlarla əhatələnən bu kənd sözün əsl mənasında diqqətdən kənarda qalıb. Vaxtilə mindən çox sakini olan Sarıbaşda indi 11 ailənin qalması bunu deməyə əsas verir. Əməkdaşlarımız sözü gedən kənddə sakinlərlə həmsöhbət olub, onların problemləri ilə maraqlanıb. Bura Qaxın dağlar qoynunda yerləşən füsünkar təbiəti ilə seçilən Sarıbaş kəndidir. Təxminən 30 il əvvəl həyat qaynayan yaşayış məntəqəsində hazırda 11 ailə qalıb. Günü-gündən boşalan kəndin ən böyük problemi isə yolsuzluqdur. İli sudan Sarıbaşı getmək üçün 7 kilometrlik yolda 2 dəfə çayı keçmək lazım gəlir. Bura bizim ata-baba yurdumuzdur. Mən bu kənddə boya başa çatmışam, Sarıbaş kəndində doğulmuşam, anadan olmuşam. Bu məktəbdə oxumuşam. Bugünkü gündə çaylar sezon vaxtı, elə bil ki, yay vaxtı, yağışlar olanda, daşqınlar olanda gəlib getmək olmur. Qış vaxtı qardan gəlib getmək olmur, yollar işləmir. Ona görə bu kəndə bir körpü olsa çox yaxşı olar. Mən istəməzdim ki, 350 ailə olan kənddə indi 11 ailə qalıb da. O 11 ailə də buradan köçüb getsin. Sakinlər Qax rayonu xəstəxanasına müraciət edirlər. Skorunun gəlişi, gedişi, hər şey yəni bu yollara görə çətindir. Gəlib çata bilmir. Cəmaatın xəstəsi olanda zülüm çəkirlər, apara bilmirlər. Məktəbdə vaxtı ilə 2 növbə dərs gedibdir. Sarıbaş kəndində yaşayıb, boya başa çatmışam. Lakin yol probleminiz olduğuna görə, iş yerimin rayonda olduğuna görə rayonda yaşayırıq. Amma kəndlə əlaqəmizi kəsməmişik. Kəndi əvvəlki vəziyyətində görmək istəyir. Öz uşaqlığımdakı kəndimi görmək istəyirəm. Bir sözlə isə bir nağıllar aləmi idi Sarıbaş. İndi təəssüf ki, ondan geriyə bir şey qalmayıbdır. Hal-hazırda 9-11 ailə. Onların da əksəriyyəti demək olar ki, yaşlı adamlardır. Yəni, cavan nəsil demək olar ki, hal-hazırda kəndimizdə yoxdur. Bu insanların gücünə buradan eləmək mümkün deyil. Bu insanlar ancaq bugün yaşadır bunları. Bunlara yalnız dəstək vermək lazımdır, kömək eləmək lazımdır. Bunu səlahiyyətli insanlar problemləri həll etməkdən ötəri, yəni kömək
göstermelidir ki, bu kendin geleceği daha da faciəli şekilde olmasın. Sarbaq bizim turizm yani kəndimizdir. Azərbaycanda 3 ən ucqar kənd varsa, bunun birisi də Sarbaq kəndidir. Ümid edirik ki, bəli, yolumuzun olması Sarbaşa çox şey qazandıracaq. Həm əhali gələcək, burada iş yerləri açılacaq, məktəb inşallah ki açılacaq və əhali çoxalacaq. Bizim bu istəyimizdir, cəmaatın istəyidir. Yol problemi ilə bağlı aidiyyatı qurumlar qarşısında məsələ qaldırılıbmı rayon rəhbərliyi tərəfindən? Təbii ki, məsələ qaldırılıbdır. İndi inşallah ki, həllini tapar. Qeyd edək ki, dənin səviyyəsindən 1800 metr yüksəklikdə yerləşən Sarıbaş kəndində vaxtilə 360 şagird yerlik ümumi orta məktəb, telefon qovşağı, 25 çarpaylıq xəstəxana və kitabxana fəaliyyət göstərib. 1954-cü ildə inşa olunan mədəniyyət evinin isə fəaliyyəti hələ də davam edir. Sarıbaşda həyatın yenidən canlanacağına gəldikdə isə bunu zaman göstərəcək. Sıradakı materialda isə paytaxtın Yasamal rayonunun səkilərə həsrət qalan sakinlərinin problemini işıqlandırmışıq. Sözü gedən məsələ səbəbindən piyadalar öz həyatlarını təhlükə altına atır. Məcburiyyət qarşısında qalıb avtomobil yoluna çıxır, maşınların arası ilə hərəkət etməli olurlar. Bu isə onlarla yanaşı sürücülər üçün də böyük təhlükədir. Zülümlə, yıxla-yıxla, göz qabağında gördün necə keçdim ki, çox çətindir. Bax, görürsünüz, maşınlar adamın üstünə gəlir. Dahi Mirzə Ələkbər Sabir hələ 18-ci əsrdə yazırdı ki, əcnəbi seyrə balonlarla çıxır, biz hələ avtomobil minməyiriz. Hazırda elm-texnika əsri kimi səciyyələndirilən 21-ci əsrdə yaşasaq da, təəssüflər olsun ki, satir ustasının bu misraları indi də aktualdır. Düzdür, minməyə avtomobilimiz var, amma keçməyə yolumuz yoxdur. Eyni ilə Yeni Yasamal Massivi Əsəd Əhmədov küçəsindəki acınacaqlı vəziyyət kimi. Əvvəldən bu çəkilər bu cür ensiz olub da, evlər sonra qırağa çıxmayıb da. Yox, yox, hələ bir dənə burası. Bir dənə söküblər bu yana. 40 santı, 50 santı keçiblər bu yana. Daraşqardı, o vaxtı daraşqardı, 50 santı, 40 santı çəkiblər bu yana. Divarı yəni içəri çəkiblər hələ? Yəni, buyur, biraz içəri çəkiblər biraz. Bu çəkilərdə problem var, əsasən də bu yoldadır da. Burada indi gedib-geliş çox olduğuna görə, biraz narahatsa. Bir adam gələndə, o birisi gərək yola çıxsın. Genişlənsə yaxşı olar. Burada yaşayırsınız? Biz yuxarıda yaşayırıq. Nəvələr, uşaqlar necə gedib gəlir? Onlar da elə bu günlə də, çətinliklə. Yolu Yasamal rayon ərazisindən düşən piyadaların problemi bununla bitmir. Belə ki, inşaatçılar metrosunun yaxınlığında yerləşən avtomobil servisi də vətəndaşların rahat hərəkətinə mani olur. Maşın burada saxlanıb, piyadaların keçidinə mani olur. Nəyə görə içəridə saxlamırsınız? Bizə desə, biz özümüz nəzərə alarıq onu. Balaca dar yerdir, oradan keçə bilmir vətəndaş. Problemə görə oradan keçmirəm. Bu mənim həyatım üçün, sağlamlığım üçün çox təhlükəlidir. Güya səkiləri bilmirlər. Görmürlər, səkilərin yiyəsi yoxdur bəyəm. Bəs görəsən, mövcud problemləri necə aradan qaldırmaq olar? Adı çəkilən ərazidə piyada hərəkətini buraxma qabiliyyəti çox aşağıdır. Standartlara görə piyada hərəkətindən, intensivliyindən asılı olaraq 75 cm-dən 2 metrə qədər piyada üçün nəzərdə tutulan səkilərin eni ola bilər və mövcud ərazidən, reliefdən, istiqamətdən asılı olaraq bu təbii ki, dəyişir. Amma hal-hazırda isə burada mən demək mümkünsə 75 cm eninə də uyğun gəlmir. Məsələ ilə bağlı Yasamal rayon İcra Hakimiyyəti Aparatının şöbə müdiri Xaqan Teymurov bildirdi ki, səkilər küçənin bir hissəsi olduğundan təmir və bərpası Avtomobil Yolları Dövlət Agentliyinin səlahiyyətindədir. Digər məsələyə gəldikdə isə, yəni Abbas Mirzə Şərifzadə küçəsi 185 ünvanında səkinin üzərində qanunsuz fəaliyyət göstərən maşın təmiri səkinin sahibinə dəfələrlə xəbərdarlıq olunub. Bildiriş təqdim edilərək ərazidən uzaqlaşdırılıb. Lakin həmin şəxs buna məhəl qoymadan qanunsuz fəaliyyətinə davam edib. Vətəndaşlar üçün az qala keçilməz Çin səddinə çevrilən səki ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinin sözçüsü bildirdi ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi mövcud qanunvericiliyə uyğun olaraq yalnız küçə və prospektlərin hərəkət hissəsinə xidmət göstərir. Hərəkət hissəsindən kənar ərazilər, yəni piyada səkiləri agentliyin tabeliyində deyil,
balansında deyil və o ərazilərə agentlik tərəfindən hansı bir xidmət göstərilmir. Agentlik yalnız investisiya proqramları çərçivəsində küçələrdə təmir işləri icra olunarkən, əgər ehtiyac varsa mövcud piyada səkilərin bərpası, yeni səki hissələrinin yaradılması istiqamətində layihə üzrə işləri həyata keçirir. Təəssüflər olsun ki, problemin həllini heç bir qurum öz üzərinə götürmədi. Halbuki həmin ərazidə kiçik toyuq hini belə tikmək istəsək, azı 4-5 qurumun nümayəndələri başımızın üstünü kəsdirəcəkdi. Beləcə saat 12-yə nəzərdə tutulan xəbər buraxılışını sizə təqdim etdik və sona gəlib çatdıq. Siz söz növbənizdə gördüklərinizi və sizin narahat edən məsələləri bizim qaynar xəttimizə bildirməklə müraciət edə bilərsiniz. Bundan əlavə hər zaman yenilənən, inkişaf edən xəbərlərimizi Baku TV saytından eləcə də sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Növbəti xəbər buraxılışında görüşərik. Hələlik.